qaynanama kimsə sevgi mesajları yazır. Nömrəsinin axırı 62-45-dir. Hə, camaşı da sən idin. Ayo! Çəkib görüm o mübarək kimlə ev satır. Gəlib üstümüzdəki evi sata. Arvadın sözünə oturub durur. Qardaşları səni evi satdı, pulu yeyiblər. Üstündən də suyu hörtlədiblər. Dədiyin mənzili Xurdalan qəbristanlığındadır. İstəyirsən yanına gəl, istəyirsən sat. Sən elə belə yerə hazırlıqlı gəlib məni öpmərsən. Elə nə olur? Xəbərim var da, evi satdım bu qardaşa. Qardaşlar serialı 27 yanvar saat 21:15-də. Baş sponsor Min Bərəkət Halal Nemət.